Aleyküm selam ve rahmetullah bereket. Sual verir ki, müəyyən kadınlar var ki, qusul almamağın dərdindən öz yoldaşlarının haqlarını ödəmirlər. Və məlumdur ki, hədislərdə gəlib ki, Allahın Rasulu bildirib ki, hətta dəvənin belində olsa belə, əgər kişi istəsə, qadın onun haqqını yəni ödəməlidir. Yəni, bu barədə dinə nəsihət edərdiniz. Əvvəla, həqiqətən də günümüzdə bu problem yəni yaşamaqdadır və çox vaxtı görürsən ki, qadınlar qusul almaq dərdindən indi bilinmir, qusulun özünü mü problem edirlər, yoxsa xəstəlikdən mi dolayı və bu kişinin haqqını ödəməkdən yəni imtina edirlər, yəni çəkilirlər. Və əlbəttə ki, əgər biz qadınların olma halını nəzərə alsaq, və görərik ki, həqiqətən də günümüzdə qadının başla bağlı olan xəstəliklər həqiqətən də artıb. Yəni miqrendir, ondan sonra soyuq dəymələrdir, ondan sonra qaymaritdir, ondan sonra bir hərdən meningit və s. baş ağrıları daha da çoxalıb. Bu da ondan gəlir ki, həqiqətən də günümüzdə həm kişilər, həm də qadınlar demək olar ki, iynə dərmana daha çox bağlanıblar. Yəni, bir şey olan kimi dərhal iğnəyə, dərmana qaçırıq və eyni zamanda günümüzdəki həmçində qidaların da vitamin, demək olar ki, tərkib hissəsi azı olmaqdadır və yeyinti məhsulların çoxu, demək olar ki, təbiilikdən uzaqdır, daha çox sintetik formalardır, yəni sünni formalarda meydana gəlmiş qida məhsullardır. Və bu baxımdan əlbəttə ki, həm qadın, həm də kişi orqanizmi zəifləmək üzrədir. Və ona görə də görürsən ki, qadınlar çox vaxtı qusul alandan sonra ya başını tam qurulamırlar, ya belə deyim, yarı islah qalırlar. Və bu da əlbəttə ki, qadınlarda daha çox baş xəstəliklərinin meydana gəlməsinə səbəb olur. Yəni, hər hansısa bir xəstəlik ola bilər, miqren olsun, qaymalit və qeyri və s. Ən azından görsən ki, tez-tez soyuq dəymələr, qrip halları baş verir və bundan da dolayı qadınlar bundan imtina edirlər. Yəni, yaxınlıq eləməkdən, yoldaşın haqqını ödəməkdən imtina edir və nəticə itibarilə yəni qusulu yəni səbəb gətirirlər ki, yoruldun tez-tez qusul almaqdan, mən xəstələnirəm və s. Əvvəl onu bildirmək lazımdır ki, kişinin qadınla evlənməyinin ən birinci səbəbi məhz gözünü haramlardan, övrətini haramlardan çəkməkdir. Hətta bu barədə 4 məzhəbdə yəni ixtilaf var və İmam Şafinin və qeyrin məzhəbinə görə səhih budur ki, ilk hədəf qadın evlənməkdə məhz gözü və övrətini haramlardan çəkməkdir. Necə ki, Allahın Rasulü buyurduğu kimi, ey gənc toplumlar, gənclər, sizdən kim evlənmək bacarırsa evlənsin, həqiqətən də o gözlərin qorunmasına gətirib çıxarır. Yəni, necə açıq-aşkar bu cür rivayətlər daha çoxdur. Allahın Rasulu gənclərə bu cür müraciətlər edir və bildirir ki, evlənmək insanın gözünü haramlardan çəkməyinə səbəb olur. Və bu da səhih də budur ki, kişinin qadınla evlənməsinin ən birinci əsas səbəb məhz övrətini və gözünü naməhrəmlərdən, yəni haram şeylərdən çəkməkdir. Və o uşaq hədəf deyil. Çünki ola bilər insan evlənsin və uşaq da olmasın, yəni sonsuz olsun. Ancaq o, özünün bu tələbatını, yəni qadın olan tələbatını, yəni ödəsin öz halal yoldaşında. Baxmayaraq, hətta uşaq olmasa da belə. Ona görə bu ən birinci səbəbdir. Bu kişi üçün evlənməyindən ötəri və qadın da bunu nəzərə almalıdır. Amma o ki, qaldıysa qadının tez-tez qusul almaq məsələsinə, əlbəttə ki, ilk öncə bu səbəblərdən tutmalıdır. Yəni, başının qorulanmasıdır, isti geyimdir və qeyri sansı ki, onun xəstələnməyinin qarşısını ala biləcək, yəni səbəblərdir. Və qadın da qusul alanda, Allahın Rasulü onun üçün hasan yol da yəni göstərib. Yəni, qadın qusul alanda deməli, övrət yerini yuyur və ağzına, burnuna su alır və
və sonra saçı uzunsa saçını çomalayır başının üst tərəfinə və üç dəfə başının üstündən üç dəfə sağ tərəfinə, üç dəfə sol tərəfinə su töküb bütün bədən isladır və o ilə də əlhəmdülillə cənabət qusunu yerinə yetirmiş olur. Yəni bu qusulu yerinə yetirmək qadın üçün elə də çətin formada vəsf olunmayıb hədislərdə. Yəni Hasan formada vəsf olunub. Yox, əgər qadın soyuq havalarda qusul almağından, yəni yəqin bilir ki, əgər xəstələnəcəksə, yəni başına su dəysə, başın dibi yaş olsa, ya da bədəni su dəysə, bilir ki, ani anda onun xəstələnmə ehtimalı var, o zaman qadın təmim eləyə bilər, yəni cənabətin yenə təmim eləyə bilər və hər dəfə də namazlara, yəni dəstəmaz alsın. Yəni bunu da şəriət onun üçün icazə verib. Əgər o xəstələnmək ehtimalı yəqindirsə. Yox, əgər şəkdir, şübhədir, birdən xəstələnən, birdən belə olar, o şəklə ibadət olmur. Əgər yəqin bilirsə ki, xəstələnəcək, o zaman təmim eləyə bilər. Yox, əgər belə xəstələnmə ehtimalı yoxsa, onda şəriətin vurduğu ən hasan formada, yəni cənabət, yəni qusulün, yəni ala bilər. Yəni eyni zamanda qadın həmçində düşünməlidir ki, yəni onun yoldaşın ehtiyacını ödəməməsi sonradan yoldaşının belə deyim də başqa problemlərinə gətirib çıxara bilər. Müəyyən asiliklər eləyə bilər. Ondan sonra ikinci yoldaş almağı fikirləşə bilər. Və bu da tədricən qadının da narazılığına səbəb olacaqdır. Və həqiqətən də əgər qadın bilirsə ki, öz yoldaşının haqqını ödəyə bilmirsə, yəni bu kişinin o tələbatını ödəyə bilmirsə, çünki müəyyən qadınlar var ki, onların xilqətində o belə deyim də, kişiyə olan etiraz demək olar ki, çox aşağı dərəcədədir. Bəlkə də sıfır dərəcəsindədir. Və belə halda əgər o bilirsə ki, onun özünün şəxsinə ehtiyacı yoxdur, amma onun yoldaşının ehtiyacı var və onun ehtiyacını ödəyə bilmirsə, onun tələbatını ödəyə bilmirsə, əlbəttə ki, qoy onun üçün ikinci evliliyinə maniye olmasın. İkinci evlə maniye olmasın, qoy o geçsin, ikinci də zövcə alsın ki, hətta bu tələbatını ödəyə bilsin ki, sonra gələcəkdə digər günahlara yol açmasın onun üçün, digər günahlara yol açmasın. Çünki digər günahlara yol açanda sonra isə artıq ailədə boşanma səbəbinə gətirib çıxara bilər. Və əlbəttə ki, hər bir qadında qısqanclıq var, heç kim deməsin ki, yox, qadın qısqanmaz, mən belə eləmərəm, elə eləmərəm, qadında qısqanclıq var. Əgər bu Allahın, Rasulunun zövcələrində olubsa, əlbəttə ki, digər möminlərin də, müsəlmanların zövcələrində bu qısqanclığın olmağı, yəni ləbuddur. Amma bir şey başa düşmək lazım ki, yəni o qısqanclıq səbəbindən qadın bilərəkdən öz yoldaşını günaha atmalı deyil, asiliklərə yönəltməli deyil və bu baxımdan çalışsın, əgər onun ehtiyaclarını ödəyə bilmirsə, əlbəttə ki, onun üçün şərait yaratsın ki, o ikinci dəfə ailə qursun və bununla da günahlardan yəni çəkinsin. Və aleykum assalam və rəhmətullah və bərəkatuhu. Bir qardaş soruşur ki, bir kişi öz yoldaşına nəsihət edir. Hətta Nisa surəsindəki qaydalara riayət eləyir. Yəni, birinci danışdırmır, sonra yataq ayırır, sonra da yüngül vurur. Amma nə qədər edir, ona xeyri olmur və ər nə qədər səbir edir onun üçün. Amma yenə də qadın hicab geyinmir. Deməli, qardaş sual verir ki, bu cür ər boşana bilərmi və yaxud da boşanmalıdırmı? Və belə kişi qadının hicab taxmadan görə sorğulanacaqmı? Əvvəllər, qardaşım, onu nəzərə çatdırmaq lazımdır ki, əgər sən o qadını hicabsız halında almışsansa, yəni belə deyək ki, özünün də ibadət eləmədiyi vaxtda almışsansa, amma bugün artıq əlhəmdülə özün ibadət edirsən və yoldaşın da ibadət edir, sadəcə əgər onun hicab taxmaq məsələsi qalıbsa, bu heç bir halda onun boşanma və yaxud da boşanıram deməyinə gətirib çıxarmalı deyil. Əgər qadın ibadət əhlidirsə, tövhid əhlidirsə, iman əhlidirsə və sadəcə
hicab takmırsa və hicabın vacibliyini qəbul edir, sadəcə deyir ki, hələ hazır deyiləm ona, istəmirəm sənə görə taxım, istəyirəm qoy qəlbimi Allah subhantala salsın. Əgər bu cür şeylərlə bugün sabah, bugün sabah edirsə, o boşanmaq demək deyil, yəni o boşanmağa səbəb deyil. Əlbəttə ki, müəyyən məsələlər var ki, qadınlar arasında o dəvəti qadınlar özləri onları bir-birlərinə çatdırmalılar. Yəni, onu bizim nəyisə çatdırmamız ola bilər ki, yanlış olsun və ya da ki, layiqincə çatdıra bilməyək. Misal üçün, belə deyək də, əgər bir qardaş üzünü qırxırsa və düzdür, haramlığın qəbul eləyir, günah olduğunu bilir, amma üzünü qırxır. Səncə ona hər hansısa bir qadın ona sən üzünü niyə qırxırsan deyib, yəni ona təbliğ eləsə, kişi qəbul edə bilər. Ola bilər qəbul eləsin. Ola bilər ki, elə qadın olsun ki, dəvətçi qadın hikmətli sözü və yaxud da nə isə ona təsir etsin. Amma əksər hallarda o kişiyə o saqqalı təbliğ elə digər kişilər olur. Niyə görə? Çünki onda olan xüsusiyyəti, gözəlliyi, ondan sonra insanın qəlbinə necə sevinc gətirdiyini, insan necə dininlə qururlandığını yalnız kişi-kişiyə başa sala bilər. Yəni, o saqqal qadında yoxdur axı qadın həmən o qüruru, həmən o sevinci, yəni saqqal saxlamaq üçün əvvəl necə idi, indi necə olduğunu, qadın o hissiyatı kesilmir axı kişiyə də başa salsın. Aydın da axı. Eləcə də hicab da o cürdür. Yəni, ola bilər ki, sən, mən, digəri hicab barədə danışaq, nəsiyyət eləyək. Amma o qadınlar bir-birlərinə daha gözəl formada hicabdan başa sala bilər, axıcan. Yəni, qadın, digər qadına, yəni, hicab bağlamayan qadına özünün hicabdan əvvəlki və sonraki halını danışa bilər. Əvvəl necə idi, sonra necə idi. Çünki hicab qadınlarda çox şey dəyişir. Necə ki, saqqal kişilərdə çox şey dəyişən kimi. Ona görə, qardaşım, əgər sən müəyyən hallarda, müəyyən zamanlarda, vaxtlarda bu təbliğat aparmışsanız, əlhəmdülillah, hələ ki də yoldaşın hicab taxmırsa da belə, o zaman artıq sən onu, bax gör dostdan, tanışdan, qardaşlardan kimin yoldaşı daha savadlıdır, daha gözəl natiqliyi varsa, apar onlara qonaq, qoy həmən o bacı sənin yoldaşı başlasın və inşallah ki, bu cür ziyarətləşmələr Allahın izniyle onun hicab taxmağına səbəb olacaq. Amma boşanmaq və ya da ki, boşanmalıyam ki, xeyr, axı, əgər ibadət əhl etsə, ərtovid əhl etsə, o hicab taxmadığı yönə günah qazanır və səndən də onu ona çatdırmaqdır. Amma onun bağlayıb bağlamaması isə artıq onun sorumluluğu qadın özü daşıyır. Kişi yalnız kişinin sorumluluğu ondadır ki, kişi onu haqqı çatdırdı, yoxsa yox. Bax, kişinin sorumluluğu budur. Aleykum assalam, Allah bərəkat. Qardaş deyir ki, bu sözü mən öz nəfsim adına deyirəm. İkinci dəfə evlənməyə hətta ehtiyac olsa belə yaxşı baxmıram. İstəmirəm ki, övladlarım arasında doğma ögəliyi olsun. Bu düşüncəmə görə bir qabaət salih sayılıram şəriətə görə. Əlbəttə ki, axı, qabaət sahibi salihsən. Ona görə ki, əgər insanın xüsusən də evliliyə ehtiyacı varsa və insan o evliliyi yerinə yetirmirsə, yəni evlənmirsə, amma bunun ucbatından hər hansısa bir asililərə, günahlara baş vurmağa özünə rəva bilirsə, əlbəttə ki, buna görə sorumluluq daşıyır. Yəni, əgər insanın birinci yoldaşı hər hansısa bir səbəbdən onun ehtiyacını ödəyə bilmirsə, onu tələbatını ödəyə bilmirsə, əlbəttə ki, onun üçün evlənmək vacib. Çünki əks halda başqa-başqa fəsadları gətirib çıxaracaq. Ailənin boşanmağına gətirib çıxara biləcək, ondan sonra kişinin başqa asililərə başvurmasına gətirib çıxaracaqdır. Bu baxımdan əlbəttə ki, insan bu ehtiyac olsa da belə evlənmək istəmir deyənə bu düzgün fikir deyil. Və eyni zamanda o ki, qaldıysa doğmalıq, ögəlik. İslamda, qardaşım, doğma, ögəlik deyilən bir anlam yoxdur. Hamısı həmən kişinin bir övladıdır, qardaşlar. Yəni, ona başa düşmək lazımdır. Yəni, əgər kişinin 2-3 zövcəsi varsa, o uşaqların hamısı ata üçün eynidir. Hamısı atanın övladlarıdır. O ata üçün bu ögəydir, bu filandır, bu yoxdur. Və yaxud da İslamda birinci arvadım, ikinci arvadım söhbəti yoxdur. İslamda bir evlilik, iki evlilik var. Yəni, bir arvadı var, iki arvadı var, söhbəti var. Və
Yani bu birinci arvadı, bu ikincidir, sen üçüncüsün. Böyle bir anlam yoktur. Bu düzgün telaffuz olunmayan fikirlere göre de elbette ki bugün Müslüman bazıların arasında da ikinci evliliğe bile razılık vermeyenler yani çoktur. Yani deyəndə deyəcək ki, hara gedirsən, sən ikinci olacaqsan, sən də üçüncü olacaqsan. Qardaşım, ikinci, üçüncü, ikinciyəm, üçüncüyəm söhbəti yoxdur. İslamda iki evliliyi, üç ailəli var. Onların uşaqları da ata üçün, hamısının, hər bir qadının uşağı ata üçün hamısı doğmadır, hamısı əzizdir. Ata heç bir uşağın arasında fərq görmür. Çünki hamısı onun, belə deyim, nəslindəndir, hamısı onun belindən gəlmədir, hamısı onun zürriyyətidir. Bu cür səhv cümlələrin belə cəmiyyət içində yayılması da əlbəttə ki, o müəyyən ehtiyacı olan qadınların belə evlənməyinə maniyə yaradır. Çox bacılar var ki, yəni boşanıblar, uşaqları var, ata-ana onu qəbul eləmir, qardaş qəbul eləmir, bacı çətinlikdə qalıb, kirayəni ödəyə bilmir, kommunalı ödəyə bilmir, vəziyyət çətindir, sıxıntılıdır, qadın ehtiyac olur, yəni işləməyə möhtəc olur. Uşaqların evdə tək qoyub getməyə möhtəc olur. Amma nə qədər əlhəmdülillah qardaşlar var ki, əlhəmdülillah onu dolandırmağa Allahın izinə gücü çatar. Allah sonra onun ruzusunu artırar və ruzusu artıqdır. Amma qadını evlilik təklif eləyəndə yox istəmirəm, mən ikinci olmaq istəmirəm, üçüncü olmaq istəmirəm, geçsəm ancaq birinci gedərəm, deyinərəm. Niyə görə? O qadının rəfiqələrinin yanında o düzgün təbliğatın aparılmamasına görə. Düzgün təbliğat getmir. Evlənmə, sən uşaqların yad olacaq, sən uşaqların yəni bir-birinə yad olacaqlar, doğma olmayacaqlar və s. Bu səhv düşüncələr, səhv fikirlərdir. Bizim İslam dinimizdə sən ikincisən, sən üçüncüsən deyilən belə bir anlam yoxdur. İslam dinində bu kişinin iki arvadı var, bu kişinin bir arvadı, bu kişinin üç arvadı var söhbətdir. Və yadlıq, ögəylik deyilən bir şey yoxdur. Hamısı həmən kişi üçün eynidir. Elhamdülillah. Nə qədər qardaşım bizim ögəy saydığımız bacı qardaşlar olub ki, doğma qazı bacı qardaşlardan bir-birinə əziz olublar. Nə qədər doğma bacı qardaşlar olub ki, öz bacı qardaşlarını ən çətin durumda belə pis vəziyyətdə qoyublar. Heç bir yardım köməkli eləməyiblər. Heç bacılığının qardaşını belə qəbul eləməyiblər. Amma nə qədər bizim yad dediyimiz bacı qardaşlar olub ki, bir-birlərinə doğmalardan əziz olublar. Onlar can deyib, can eşidiblər. Ən çətin anlarda bir-birlərinin yanında olub, bir-birlərinə köməklik ediblər. Bəli, İslam dini bunu əmr edib bizə. Və əlbəttə ki, bu ikinci evlilik məsələsində qeyd etdiyimiz kimi, bu düzgün şəriətin qoyduğu qaydalar, şərtlər çərçivəsində evlənməlidir. Yəni, yerinə yetirməlidir bu evlilik. Amma əlbəttə ki, düzgün olmayan, öz yalnız heç bir düşünmədən, fikirləşmədən, yəni, nə isə allanıb, nə isə bilmirəm, təsəvvür eləyib evlənmək, sonra bir-iki aydan sonra yox, xoşuma gəlmədi, bəs filan-filan problem var idi. Bəs qardaş, bəs alanda Allah üçün idi, Allah rizasına idi və uşağı yetim idi, yetim qayğısına qalacaqdın və sən o yetimi böyüdüb cənnətdə Allahın rəsuluna bir olmaq istəyirdin. Bəs bunlar harada qaldı? Bəs onlar Allah rizası deyildi, onlar yoxsa mücərrəd kəlmələr idi. Mücərrəd sözlər idi. Ona görə qardaşım, evlilik bugünkü günümüzdə demək olar ki, müsəlman cəmiyyətlərində vacibdir. Qoy, nə qədər dul bacılar, nə qədər ehtiyac ucubatında olan bacılar var, onların köməyə ehtiyacı var. Əlbəttə ki, düzgün, ədalətli insanlar, hansı ki, zövcələrin arasında ədalətli olacaqlar, düzgün mövqə tutacaqlar qadınlar arasında, qoy evlənsinlər, o qadınlar bu cəmiyyətdə, bu asi, fasiq, zalim cəmiyyətdə başlı-başına qalmasınlar. Onların müsəlman, ədalətli müsəlman kişilərin qayğısına ehtiyacı var. Əlbəttə ki, qardaşım, əgər kimsə özündə bu gücü, bu ədaləti, bu qüvvəti, bu onların ehtiyacını ödəməyi özündə güc tapırsa, qoy bunu eləsin, onların ailə qursun, həm ümmətin sayını artırsın, həm o cür kimsəsiz yetim uşaqlara himayədarlıq eləsin. Əlhəmdülillah, nə qədər çox evlilik olarsa, nə qədər evliliklər artarsa, əlbəttə ki, cəmiyyətdə pozunsuluq daha da azalar, cəmiyyətdə fəsad daha da azalar, kimsəsiz uşaqlar kimsəsiz qalmazlar. Çünki nə qədər kimsəsiz uşaqlar olur ki, görürsən, müəyyən həddi hüduda çatandan sonra artıq ana sözünə baxmırlar.
ananı özünə lider görmür, rəhbər görmür və başlayır qeyri düzgün olmayan hərəkətlər eləməyə və nəticə etibarilə görürsən, cinayətkərə də çevrilə bilər. Hər hansısa bir düzgün olmayan təşkilatlara, cəmiyyətlərə qoşula bilər. Onsa deyəcək ki, bezmişəm bu sıxıcı həyatdan, onsa kimin var ki, anamdır, anam da yaxşıdır və yaxud və s. Düzgün deyil, qardaşlar. Və əlbəttə ki, əgər bir insan mücərrəd olaraq övladlar arasında ögey doğmalıq düşünüb, evlənmək hətta ehtiyacı varsa, evlənmirsə də belə, bu fikirlər əlbəttə ki, yanlış fikirdir, düzgün fikir deyil. Və biz Allah subhanahu dua eləyir ki, Allah subhanahu taala hər bir müsəlman ailəsinə bərəkət versin, onların övladlarını salih övladlardan eləsin və o dul qadınlar ki, hansılar ki, həqiqi mənada ehtiyacları var evlənməyə, qoy Allah subhanahu taala onlara salih zövcə nəsib eləsin. Allah subhanahu taala onlara salih zürriyyət nəsib eləsin və Allah subhanahu taala hər bir müsəlmanın İstər bizim dövlətdə, istər qeyri dövlət, müsəlman dövlətlərində olan müsəlmanların ehtiyacını Allah subhanahu taala aradan qaldırsın, onların ehtiyaclarını ödəsin və onların sıxıntılarını, onların kədərlərini Allah subhanahu tezliklə aradan qaldırsın. Və aleykum salam və rahmatullahi və bərəkatuhu. Qardaş sual verir ki, yəni bir qardaş deyir ki, yəni sosial şəbəkələrdə onun tanışı olan və ora öz şəkillərini yükləyən naməhrəm bir qadınla dost olmaq caizdirmi? Yəni göz zinasına aiddirmi bu hal? Əvvəla onu qeyd edək ki, ümumiyyətlə müsəlman qadınların bu cür sosial şəbəkələrdə hicabsız və yaxud da hicablı şəkillərini yaymağı qətiyyən düzgün deyil və ümumiyyətlə müsəlman qadınlar bu cür sosial şəbəkələrdən yəni istifadə eləməkləri düzgün deyil. Yalnız o halda istifadə edə bilərlər ki, məsəl üçün tutam ki, qadınların öz yəni bildikləri qrupları var və onlara bilmədikləri bir sualı yəni bilən bir adama göndərib cavabını da onlara göndərə bilərlər. Yəni bu cür faydalana bilərlər. Və eyni zamanda əgər onun qrupu yığan o bacı, əgər əlhəmdülə dini savadı varsa, qoy bacılar üçün faydalı olan tələbələrin dərslərindən oraya göndərsin. O cür o qadınlar həm elmdən faydalansınlar, həm də imanların qaldırsınlar. Ancaq yox, sosial şəbəkələrdə deməli, dostluqlara girmək, dostluqlar göndərmək və öz cahiliyyə şəkillərindən yaymaq, hətta ki, hicablı şəkillərindən yaymaq, müəyyən formada və yaxud və s. Və ad da olsun ki, yəni sosial şəbəkələrdə faydalanır, nə edir? Bunlar hamısı şəriətə ziddir, olmaz, qadağandır. Eyni zamanda da bir müsəlman qardaşın da bu cür sosial şəbəkələrdə hicablı və yaxud da hicabsız qadınlarla dostluq göndərmək, onların ünsiyyət qurmaq, əlaqə qurmaq bu da qadağandır. Bəli, bunlar sonunda nəinki göz zinasına, hətta açıq-aşkar zinaya da yəni səbəb olan vasitələrdən, səbəblərdən biridir. Ona görə əgər kiminsə belə bir tanışları, filanları varsa, yəni çalışsınlar özlərini ondan uzaqlaşdırsınlar. Və ümumiyyətlə, sosial şəbəkələr bugünkündə belə şeytani şəbəkələr onları belə adlandırmaq olar. Yəni, bugünkündə sosial şəbəkələri sosial deyil, şeytani şəbəkələr və yaxud da ki, şeytanın şəbəkəsi belə adlandırmaq olar. Çünki açıq-açıq şeytani əməllər kifayət qədər var və hər gündə fəsadlar artmaqdadır və hər gündə sosial şəbəkələr üzərində cinayətlər artmaqdadır. Hər gün sosial şəbəkələr üzərindən kifayət qədər ailələr bir-birlərindən ayrılırlar və başqa insanlarla dostluq elədi insanlara qoşulub qaçırlar və bir müddətdən sonra da onlar da onları tərk edir və nəticədə ailələr dağılır və uşaqlar yetim ortada qalır. Bütün bunlar hamısı əlbəttə ki, şeytani şəbəkələrin verdiyi bəhrədir, verdiyi səmərədir, verdiyi nəticədir. Ona görə də əlbəttə ki, nəinki müsəlman bacılar, hətta müsəlman qardaşların belə o sosial şəbəkələrə ehtiyacı yoxdursa, ümumiyyətlə o şəbəkələrdə uzaqlaşmaq daha yaxşıdır, daha düzgündür. Çünki sən orada özvə dostluq yaradırsan və bir də görürsən ki, sənin dostunda olan hər hansısa bir, belə deyim də, məhəllədən tanıdığın cahil bir dostundur.
Onu da dostluğa götürmüşsün. Bir de baksan ki onun da özünün öz dostluğunda falan kadar cahil kızlar var. Ve onların da özlerinin cahil kızlar var ve ona göre bu şeytanın şebekesi ayrı ki, yani istemediğin bir şeyin sonunda gelip böyle bir fesatlarla yani karşılaşır. Ve elbette ki nəinki qeyd etdiyimiz kimi, nəinki müsəlman bacılar, hətta müsəlman qardaşlar belə o sosial şəbəkələrdən ehtiyacları yoxdursa, əgər onu əvəz edə biləcək başqa bir vasitələr varsa, əlbəttə ki onlardan uzaqlaşmalıdırlar. Çünki fitnə, fəsad artmaqdadır və şeytan da dinci dayanmır və şeytan da əsas hədəfi hər bir yolla insanı azdırmaqdır. Ona görə də biz bu sosial şəbəkələri şeytani şəbəkələr adlandırılır və Allah Subhanahu hər bir müsəlmanın iffətini bu cür fitnələrdən, fəsadlardan qorusun. Aleyküm selam ve Allah'a berekat. Kardeş sual verir ki, eğer kadın erinin bir nisle ve zinasına şahit olursa onu boşayabilir. Kızın hatta kadın erinin defalarca zina elemeyine şahit olursa da böyle, o kadın boşayan taraf değil, kadın boşanan taraftı. Yani kadın boşamır, kadın boşanmasını talep eder. Ve o böyle halde böyle, eğer onunla aile halinde yaşamak istemiyorsa, bəli, ərindən boşanmağın istəyə bilər. Yox, əgər yerlərin səhv yazmısansa, demək istəyirsən ki, əgər kişi öz yoldaşının zinasını görürsə, onu boşaya bilər. Bəli, axı, boşaya bilər, onun ixtiyarındadır. Əgər tövbə eləməzsə, tövbə eləyərsə, çəkinərsə, əff edərsə, inşallah ki, yaşaya bilər. Yox, əgər tövbə eləməzsə və bunu dəfələrlə təkrar eləyərsə, əlbəttə ki, bu zaman kişi boşaya bilər. Və aleykum assalam və rahmetullahi bərəkat. Qardaş sual verir ki, əgər qadının qaşları çatma qaşdırsa, o və qadını eybəcər göstərirsə, qaşının ortasındakı tükləri götürə bilər yoxsa yox? Əvvəla qardaşım, qaşlar barədə Allahın Rasulunun lənəti var ki, Allah Subhanahu taala qaşlarını götürən qadınlara lənət eləsin. Yəni burada qaşın istəyər uzunluğundan olsun, istər enliyindən və yaxud da ki, istər qalınlığından, istər nə bilim kobud görsənir, istər nə bilim uzun görsənir deyib qaşları götürmək bu lənətə düşür. Yalnız alimlər istisna edirlər ki, əgər qaşa aid olan tük həddindən artıq uzundursa və gözün üzərinə sallanıb onun göz görmə qabiliyyətini zəiflədirsə, yəni gözünə birbaşa zərər edirsə, bu vaxt artıq həmən uzanan hissəni kəsə bilər. Vəssalam. Amma yox, birində qalındır, kişi yox şey, birində uzundur, nə bilim, eybəcərdir və yaxud və s. Bu hallarda qaşı götürmək olmaz, Allah Rasulu qadağan eləyib, yəni lənət eləyib. Və bu da hədisdə açıq-aşkar qadınlar üçün lənət gəlib. Əgər bu hədisdə qaşı götürmək qadınlara qadağansa, qadınlar üçün lənət olubsa, görün onu kişilər etsə necə olar? Halbuki bugünkü günümüzdə yani özünü İslam'a nispet eleyen Müslüman sayan bir çox yani kişiler var ki, ister ne bileyim mühendiler ve gayrilerinden olsun ya da ister adilerinden olsun, yani o qaşlarında o cür değişiklikler edirlər. İncəldirlər, ne bileyim neyinirlər, neyinəmirlər. Bunlar hamısı birbaşa lənətə düçar olmağın yani səbəbləridir. Yani qaş götürmək birbaşa əlbəttə ki insanın üzərinə lənət yəni götürdürür. Və eyni zamanda istisna olan hallardan da biri budur ki, əgər qadında qaşlar çatma qaşdırsa, yəni qaşlar birləşibsə, alimlər yəni ittifaq ediblər ki, yəni fəqihlər cumhur bu rəydədir ki, qaşların birləşən yeri qaşlardan sayılmır. Yəni qaşların birləşən yeri qaşlarından sayılmır və bu baxımdan o qaşlar həmən o birləşən yerin tüklərini götürmək olar. Yəni qaşların həddinə qədər. Və bunu da onlar o ilə müqayisə edirlər ki, necə ki üzündə tük olan qadınlar, buğ və yaxud da saqqal müəyyən tüklər çıxan qadınlar var ki, onlara bunları götürmək icazəlidir. Hətta belə deyək, qadının gözəlliyi üçün vacib olan amillərdən biridir. Və eyni zamanda üzdəki, yanaqdakı, bığ hissəsində, ondan sonra çənə hissəsində olan
tüklərin ki götürülməsinə icazə verən alimlər eyni zamanda həmən o qaşın birləşən hissəsindəki tükləri götürməkdə heç bir qadağan görmürlər. Əksinə deyirlər ki, lazımdır. Çünki onlar qaşdan deyil, yəni qaşın birləşən hissələri, çatma qaş olan yeri qaşdan sayılmır. Qaşdan sayılmır və bunu həm lüğət alimləri, həm də fiq alimləri bu rəydə demək olar ki, həmrəydilər. Ona görə bu halda qadının, əgər qadında qaşlar çatmadırsa və yaxud da onun üzündə, yanağında, bığ hissəsində, çənə hissəsində tüklər varsa, onu hər hansısa bir vasitə ilə götürə bilər, götürə bilər. Yəni, istər dədə-baba üslubu ilə, istər müasir texnika üslubu ilə, hər hansısa bir preparatlar vasitəsilə onları götürə bilər. Eləcə də iki qaşın ortasındakı, yəni qeyd etdiyimiz kimi, iki qaşın ortasındakı tüklər o qaşların həddinə qədər olmalıdır. Yəni, oradan başlayıb bütün qaşlardan qurtarmaq lazım deyil. Yəni, çünki çoxu görürsən ki, qaşdan başlayır və şeytan onu deyir ki, bunu da elə, onu da elə, bunu da elə, bunu da elə. Bir də baxır, görür ki, artıq qaşından bir əsarlamət qalmayıb. Yəni, bu məsələyə diqqət etmək lazımdır. Aleykum salamatullah bərəkatı. Qardaş sual verir ki, qadınlar çox da dar olmayan şalvarda namaz qıla bilərmi? Amma onu deyim ki, şalvarın üzərindən üst geyimi dizdən aşağıdır. Əxıcan, əgər bu geyim formasını sən o qadınlar evdə şalvar xalat var, ha? Əgər onu nəzərdə tutsansa, ayaqlarında əgər corab da varsa, bu şalvar xalatlansa, inşallah ki, namaz qıla bilərlər. Amma daha yaxşı olar ki, geniş əba geyinsinlər. Çünki bəzi hallarda hətta bu libaslar özləri belə dar olurlar və qadının əzalarını izhar edirlər. Əgər bu yoxdursa, yəni izhar həddindən artıq belə deyim, genişdirsə və qadın əzaları hiss olunmursa, qıla bilər. Qıla bilər. Yox, əgər qadın əzaları, yəni bu cür şalvar xalatda izhar olursa, o zaman əlbəttə ki, üstündən geniş əba geyinməlidir. Aleykum salamatullah bərəkatı. Qardaş sual verir ki, bəzi qardaşlar var, qız uşağını universitetdə oxudur. Bu düzgündürmü? Axıcan, indi bu suala biz desək ki, yox, olmaz. Onda belə çıxacaq ki, artıq bütün müsəlman bacılar cahil olmalıdır. Ondan sonra heç nə bilməli deyirlər. Hətta mücərrəd qadın xəstəliklərindən dolayı bizim ana bacılarımız getməlidir ki, həkimlərə müraciət etməlidir. Yəni, bu cür deyək cavab axı. Əlbəttə ki, oxumaqları düzgündür, qardaşım. Çünki müəyyən təhsil növləri var ki, o qadınlara xassdır, onu qadınlar öyrənməyi daha düzgündür. Bax, bugünkün də gör, bacıların arasında, yəni bu fikir yayıldığından oxutmaq olmaz, onu eləmək olmaz, bunu eləmək olmaz. Baxırsan, görürsən ki, artıq elementar müəyyən qadın xəstəlikləri var ki, baxırsan, görürsən ki, onu qadın həkim tapa bilmirlər. Ancaq kişi həkim yana gedir. Yəni, başlanğıcında qızları oxutdurmuruq, öyrətmirik, onlara savad vermirik və sonunda isə həmən o qızlarımız məcbur olub gedirlər kişi həkimlərinin yanına və sual verirlər ki, kişi öz yoldaşını, məsəl üçün, filan xəstəliklə ucbatından aparıb kişi həkimlə göstərə bilər. Əlbəttə ki, olar. Əgər bunu göstərə bilirsə, halbuki haramdır, olmaz, amma başqa yolu yoxdur onun. Çünki başqa həkim yoxdur. Əgər bunu kişi həkimlə göstərə bilirsə, deməli, bu ibtidaidən olmazmı ki, bunu müəyyən bacılar bu ixtisası öyrənsinlər, oxusunlar. Baxımdan, əlbəttə ki, əgər o, qızlarda müəyyən ixtisasa həvəs varsa və onun bacarıqlı mütəxəssisi olarsa, əlbəttə ki, qoy oxutdursunlar. Çünki, bəli, deyə bilərik ki, axı şəriətə zidd axı, qadın və kişi qarşılığı var axı. Bəli, bu ziddir, şəriətə ziddir. Çünki şəriətdə təhsil növü qadın və kişi ayrı-ayrı olmalıdır. Yəni, qadınlar ayrı olmalıdır, kişilər ayrı olmalıdır. Məhz bu baxımdan da bu savadsızlığı Azərbaycanda aradan qaldırmaq üçün məhz Zeynalabdin Hacıyev əsrimizin əvvəlində ayrıca qadın gimnaziyaları açılır Azərbaycanda, Gürcüstanda. Niyə görə bizim müsəlman balalarımız, qız balalarımız oxusunlar deyə, savadsız qalmasınlar, yəni cahil böyüməsinlər, cahil qalmasınlar deyə Zeynalabdin Tağıyev, bəli, Azərbaycanda və Gürcüstanda bir neçə yerdə xalis, sırf
qızlar gimnaziyası, qızlar gimnaziyası açır ki, məhz qız uşaqları orada təhsilini davam elətdirsinlər. Ancaq bugünkü günümüzdə bu bizdə yoxdur. Ayrıca qız gimnaziyaları yoxdur. Amma yoxdur da deyib, biz onların cahil kimi kör-körana böyüməsinə də rəva bilmərik. Və onlar oxumalılar, öyrənməlidir. Həlbəttə ki, ən azından çalışsınlar oxuduqları siniflərdə bu müəyyən şəri qaydalara riayət eləsinlər. Yəni, oğlanlarla təmas qurmasınlar, naməhrəmlərlə dedikodudur, danışıb, gülmək və s. bunlar olmasın. Bəli, bir təhsil ocağı kimi geçsin sinifinə, təhsilini alsın, dərsini alsın, çıxsın, gəlsin evinə və düşünsün ki, onun bu əməli gələcəkdə müsəlman bacılara xidmətdən ötürdü və inşallah bu niyyətlə də Allahın izniyə savab da qazınlar. Ancaq müəyyən insanlar var ki, qadın və kişi qarşılıq olan, yəni qız oğlan qarşılıq olan məktəblərə gedirlər və haram, naməhrəm bilmirlər və bunlar həlbəttə ki, təhsilə getməsələr daha yaxşı olar. Onlar evdə ilə kör-körünə cahil kimi qalsalar, onlar üçün daha yaxşı olar. Amma əgər gedirsə və ehtiyac varsa, müəyyən ixtisas növləri var ki, ona ehtiyac var, xüsusən görsən uşaq müəllimələrdir, uşaq həkimlərdir və yaxud da ki, qadın xəstəlikləri həkimlərdir ki, yəni bizim ana bacılarımızın o cür həkimlər, o cür mütəxəssislər, o cür müəllimlərə ehtiyacı var. Həlbəttə ki, əgər onlar o cür qarışıq məktəblərdə oxumağa gedirlərsə də belə çalışsınlar, şəriətin qaydalarına riayət eləsinlər. Yəni, hədləri aşmasınlar və dedikodudur, nə bilim, naməhrəmlərlə gülmək, danışmaq və s. bunlar olmasın. Yəni, elə nəzər alsın ki, sanki onu Allah subhanahu taala riayət eləyir, Allah subhanahu taala onun nəzarəti altındadır və bilsin ki, o əgər gedib o cür dedikodular, danışmaq, gülmək edəcəksə, əlbəttə ki, onun iffətin də azalacaq, iffətin də aşağı salacaq. Və artıq onun taxdığı hicab, geyindiyi hicab, geyindiyi əba da insanların qarşısında, belə deyim, ciddi qəbul olunmayacaq. Və insan ən azından bu şeylər riayət eləməlidir. Bəli, təhsilini də davam etdirməlidir və təhsil də almalıdır. Çünki müsəlman bacılar, müsəlman qızlar cahil böyüməli deyirlər. Oxumaq, öyrənmək onların haqlarıdır. Amma nəzərə alsaq ki, qarışıqlıqdır, biraz oğlan, qız uşaqları qarışıqlıq var məktəblərdə, amma yenə də bunu nəzərə alıb, müəyyən qaydalara riayət eləyib, inşallah ki, təhsillərini də başa vura bilərlər.